Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya vel mursalin. Ala seyyidina nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecmain. Rabbi şrah li sadri ve yassir li emri. Vahlil ukdeten min lisani yefkahu kavli. Allahumma anifani ve muallemteni ve allimni ma yanfani ve zidni ilme. Birinci, aziz Müslüman, kardeş ve bacılarım. İlk öncə özümə, sonra sizin hər birinizə Allah subhanahu wa ta'ala'dan haqq təqvası ilə qorxmağı nəsə edirəm. Həqiqətən uca və böyük olan Allah subhanahu wa ta'ala mübarək kitabında buyurur ki, sizin ən hörmətiniz Allahın dərgahında Allahda ən çox qorxanınızdır. Allah ta'alanın qorxmaq, Allah ta'alanın əmr etdiyi şeyləri yerinə yetirmək və nəyi ki bizlərə qadağan etsə və nədən ki çəkinməyi əmr edibsə, o şeylərdən çəkinməklə bu sifətə nail olmaq olur. Və biz ötən dərs mələklərə iman barəsində olan mövzuya toxunmuşuq və artıq bu günləri ikinci dərs olacaq mələklərə iman barəsində və biz ötən dərsimizdə mələklərin bəzi xüsusiyyətləri və onların bəzi sifətləri barəsində danışdıq və inşallah bu gün də mələklər mövzusuna davam edirik və deyilir ki, bölümdə mələklərin deyir, cinsiyyəti olmaz. Yəni, mələklərin cinsiyyəti deyir, olmazdır. Mələklər Allaha yaxınlaşdırılmış varlıqlardır. Kişi və qadın vəsifləri yoxdur. Ərəb müşrikləri mələkləri qadın cinsində olan məxluqlar adlandırırdılar. Hətta bəziləri bu qədər hədlərini aşmışlar ki, ona söylədilər ki, Allahın qızları dedilər mələklərə. Allahın qızları dedilər. Alimlər deyirlər ki, çox təəccüblüdür ki, bu müşriklərin halı. Onlar özlərinə qız övladı ilə müjdə verildikdə ki, sənin qızın olacaq, onun rəngi dəyişərdi. Sözsüz ki, bütün bu hadisələr İslamdan öncə olub. Onun rəngi dəyişərdi onun müşriki. Gecəni, gündüzü olmazdı. Gecələri yata bilməzdi. Ki, onun qızı dünyaya gəlib. Bu, onlar üçün bir ayıb idi. Bu, onlar üçün rüsvayçılıq idi, bu müşriklər üçün. Və ona görə də onlarda belə bir dəhşətli bir hal var idi ki, onlar öz övladlarını, qız övladlarını aparıb diri-diri dəfn edərdilər, bastırardılar. Diri-diri bastırardılar onlar. Valimlər deyirlər ki, bu müşriklər onlarda qız olanda utandıqlarından bilmirdilər hara gizlənsinlər. Utandıqlarından bilmirdilər ki, hara gizlənsinlər. Özlərinə o qız uşağını, yəni qızı özlərinə nisbət etməyə utanırdılar. Baxın onların hallarına. Lakin Allah subhanahu wa ta'alaya, pak və nöqsansız, uca böyük Allah ta'alaya onu nisbət edirdilər. Ki Allahın qızlarıdır. Allaha nisbət etməkdə utanmırdılar. Amma özlərinə qız uşağını olanda, müjdəsi veriləndə utandıqlarından gizlənərdilər. İnsanlar içərisində çıxmazdılar. Özlərini aid etməzdilər. Aparıb dəfn edərdilər. Amma Allaha aid edirdilər. Ona görə də Allah Taala Qur'an-ı Kerimdə onların iddiasını alt-üst edərək Allah Taala buyurur ki, Zuxruf surəsində onlar Rəhmanın qulları olan mələkləri dişi sayılır. Məqəm onlar mələklərin yaradılışına şahid mi olmuşlar? Onları bu şiddətli, bu şəhadəti yazılacaq və sorğu-sual olmayacaqdır. Kafirlər rəhmən övlad götürdürdülər. O pak və müqəddəsdir. Xeyr, mələklər möhtərəm qullarıdır. Kafirlərdən soruş, nəyə görə qızlar sənin, Rəbbinin, oğlanlar isə onların olmalıdır? Yoxsa biz mələkləri dişi yaratmışıq. Və onlar da buna şahid olublar mı? Allah Taala mələkləri yaradanda onlar onun yanındaydılar mı? Həqiqətən də onlar yalan uydurub deyirlər, Allah doğmuşdur, şübhəsiz ki, onlar yalancıdırlar. Məgər Allah qızları oğlanlardan üstünmü tutmuşdur? Sizə nə olub? Bu necə mühakimədir, yürüdürsünüz? Məgər düşünün, ibrət almayacaqsınız mı? Yoxsa sizin aydın bir dəliliniz vardır. Əgər doğru deyirsinizsə, kitabınızı dəlil olaraq gətir. Əs-Saffət surəsi 149-157-ci ayətlərinə kimi.
Allah subhanahu wa ta'ala bu ayelerle onların iddialarını alt üst edir. Onların bu batıl fikirlerini alt üst edir. Ona göre de melekler Allah subhanahu wa ta'ala'nın xalq etdiyi, nurdan xalq etdiyi mühterem elçileridir. Melekleridir. Bir şeye de toxunmak istəyirəm ki, o zaman bu müşriklər onların qız övladları olduğu zaman o qız övladlarını özlərinə ayıbdır deyənə aparıb dəfn edərdilər. Diri-diri bastırardılar, öldürərdilər. Bu günləri də eyni hal bir qadını bətnində olan övladını düşürməsidir, salmasıdır. Eyni haldır. Eyni şeydir. O müşriklərin doğulandan sonra qız övladını aparıb dəfn etməsi, öldürməsi, eyni ilə bu günləri bizdə də qadının, Allah Taalanın ona bəxş etdiyi o gözəl neyməti, o övladı nə etməsidir? Düşürməsidir, salmasıdır. Ona görə də İslam dini, İslam alimləri bu şeyi qəti olaraq haram bilmişlər, haram saymışlar. Ona görə də müsəlman bir qadın belə bir yola getməməlidir. Çünki görürsən ki, o şeyi, o əməli edən insanların əksəriyyəti müxtəlif tür bəhanələr gətirir. Biri deyir ki, saxlaya bilməyəcəm, biri deyir ki, uşaq çoxdur, bəsdir, kifayətdir. Hərəsi bir cənə bəhanə gətirir. Lakin bilginən ki, Allah subhanahu wa ta'ala uca və böyükdür. Allah ta'ala hər bir övladın, hər bir uşağın dünyaya gəlməsi ilə bərabər Allah ta'ala onun ruhusunu da onunla bərabər gətirir. O ailəyə sevinç, xoşbəxtçilik gətirir. Ona görə də müsəlman bir qadın Allahdan qorxmalıdır və bu addımı atmamalıdır heç bir zaman. Növbəti bölüm, mələklər yeməz və içməzlər. Həqiqətən də elçilərimiz mələklər İbrahimin yanına müjdə ilə gəlib salam verdilər. İbrahim də salam deyə cavab verdi və dərhal gedib onlara qızardılmış bir buzov gətirdi. İbrahim qonaqların əllərini yeməyə uzatmadıqlarını gördükdə onların bu hərəkəti xoşuna gəlmədi və qorxuya düşdü. Hud surəsi 69-70-ci ayədlər. Həmçinin növbəti bölüm, mələklər usanmaz və yorğunluq bilməzlər. Onların qidaları Allah Taalanın zikr etməkdir. Onlar Rəblərinə ibadət və itaat edərlər. Bundan da əsla usanmaz və buna ara verməzlər və bu işlərində də heç bir zaman yorulmazlar. Hədislərdə gəlib ki, Rasulullah s.ə.v. buyurur ki, elə bir mələk vardır ki, yaradıldığı gündən Allah Taalanın qarşısında səcdədədir. Allah Taalanın qarşısında ibadətdədir. Və qiyamət günü başını qaldıracaq və deyəcək: Subhanallah, sən pak və nöqsansızsən. Mən sənə layiqincə ibadət etmədim. Subhanallah. Sən pak və nöqsansızsan, mən sənə layiqincə ibadət etmədim. O mələk ki, hansı ki Allah Taalaya asi olmazlar, üsyan etməzlər, əmrindən kənara çıxmazlar. Gecə və gündüz yorğunluq bilmədən Allah Taalanın şəninə təriflər deyib Allah Taalanın tərif edərlər. Allah Taala onlar barəsində buyurur ki, onlar Allaha ibadət etməkdə təkəbbür göstərməz və bundan da yorulmazlardır. Onlar gecə və gündüz yorulmaq bilmədən Rəbbini təqdis edib şəninə təriflər deyərlər. Rəbbinin yanında olanlar ona ibadət etmək özlərinə ar bilməzlər. Amma bu günləri insan Allahın qarşısında əyilməyi özünə ar bilir. Subhanallah. Allah Taalanın üzr istəyirəm, spermadan xəlq etdiyi insan hansı ki mikroskopun altında gücünən görsənirdi. Allahın qarşısında əyilməyə özünə ar bilir. Ar bilir özünə.
danışanda da ağız dolusu deyir ki, mən müsəlmanam. Mən müsəlmanam. Rəbbinin yanında olanlar ona ibadət etməyi özlərinə ar bilməzlər. Onu pak, müqəddəs tutub şəhrinə təriflər deyər və ancaq ona səcdəyə qapanarlar. Əgər onlar təkəbbür göstərsələr, bilsinlər ki, sənin Rəbbinin yanında olanlar gecə-gündüz usanmadan onun şəhrinə təriflər deyirlər. Sən Rəbbinə ibadət etsə, etməsən də belə, etsən də belə, bununla Rəbbinin mülkündən heç bir şey əskilməz, heç bir şey də artmaz. Allah subhanahu ta'ala mülk sahibidir. Allah ta'ala sən ibadət etməsən də belə, yer üzündə Allah ta'ala ibadət edənlər var və daima da olacaq. Daima Allah ta'alanın şəhrinə təriflər deyib, Allah ta'alanı tərif edənlər olacaq. Cansız məxluqlar belə, sənin yanından ötdüyün, yuxarıdan aşağı baxdığın insanlar var ki, Allah ta'alanın gecə gündüz dua edib ona təriflər deyirlər. Mələklərin məkanı. Mələklər səmada məskunlaşmışlar. Allah ta'ala Şuara Şura surəsində buyurur ki, sanki göylərin bir-birinin üstündən çatlayıb yarılmasına az qalır. Mələklər də Rəbbinə həmd ilə təriflər deyir və yerdəkilər üçün bağışlanma diləyirlər. Həqiqətən də Allah bağışlayandır, rəhimlidir. Əl-Qadr surəsində buyurur ki, o gecə Rəbbinin izni ilə mələklər və ruh hər işi işə görə yerə inərlər, yerə nazil olarlar. Mələklər və ruh yerə nazil olarlar. Bu ayələr dəlildir ki, mələklər səmada məskunlaşmışlar. Növbəti bölüm, əziz müsəlmanlar, mələklərin sayı barəsindədir. Yəni, onların sayıları nə qədərdir? Quran və sünnədə müəyyən bir bəlli say gəlibmi? Mələklərin sayı çoxdur və onların sayını Allahdan başqa heç kəs bilməz. Onların sayını Allahdan başqa heç kəs bilməz. Müddəssir surəsində Allah Taala buyurur ki, sənin Rəbbinin qoşunları barədə yalnız özü bilir. Bu, bəşəriyyət üçün ancaq bir xatırlamadır. Allah Taalanın qoşunlarını, Allah Taala mələkləri onun qoşunları adlandırır, cunud adlandırır. Rəhmənin qoşunu. Və Allah, Peyğəmbər s.ə.v. isə Meyraca gedərkən ona səmadakı Beytül Məmur göstərilmiş və orada hər gün 70 min mələyin ibadət edib oradan çıxdıqdan sonra bir daha ora qayıtmadıqları bildirilmişdir. Beytül Məmura hansı ki gün ərzində hər gün 70 min mələk girər, ibadət edə, çıxar və bir daha ora qayıtmazlar. Hər gün 70 min mələk. Həkim İbn Hizəmə radiyallahu anh rəvayət edir ki, bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm səhabələrin ətrafında oturduğu zaman buyurdu. Mənim eşitdiklərimi eşidirsinizmi? Səmada olan səsləri eşidirsinizmi? Biz dedik ki, ya Rasulallah, heç bir şey eşitmirik. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu. Həqiqətən də mən səmanın qıcırdamasını eşidirəm. Qıcırdama ona xas olan bir şey deyildir. Göydə elə bir qarış yer yoxdur ki, səmada. Başını qaldır, bir səmaya bax. Allah Taala buyurur Mülk surəsində. Başını qaldır, bir səmaya bax. Sonra yorulacaq, başın düşəcək aşağı tərəfdən. Sonsuz, bucaqsız, sönsüz, bucaqsız. Allah Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu, göydə elə bir qarış yer yoxdur ki, orada qiyamda və səcdədə olan mələk olmasın. Subhanallah. Qiyamda və səcdədə olan mələk olmasın. İbn Məsud deyir ki, radiyallahu anh, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu, o gün, yəni qiyamət günü cəhənnəm gətiriləcəkdir. Cəhənnəmin 70 min yuları olacaqdır. Hər bir yularından isə 70 min mələk tutacaqdır. Cəhənnəmin 70 min tutacağı olacaq və o tutacaqların hər birindən də 70 min mələk tutub gətirəcək. Mələklər bu yullardan tutub cəhənnəmi çəkib gətirəcəklər. Subhanallah.
cəhənnəmin böyüyünə, böyüklüyünə baxın, əzəmətinə baxın. Beləcə, qiyamət günü cəhənnəmi 4 milyar 900 milyon mələk gətirəcəkdir. 4 milyar 900 milyon. Bu mələklərin sayı barəsində Quran və sünnədə varid olan məlumatdır. Həmçinin, əziz müsəlmanlar, mələklərin adları barəsində deyilir ki, mələklərin adları vardır. Lakin bizə bu adların çox az bir hissəsi məlumdur. Cəbrail və Mikail. Allah subhanahu wa ta'ala buyurur ki, Bəqərə surəsində, de, Cəbrailə düşmən olan hər kəs bilsin ki, Allahın izni ilə Quranı özündən əvvəlkiləri təsdiqləyən, möminlərə doğru yolu göstərən və müjdə verən bir kitab kimi sənin qəlbinə o nazil etmişdir. Kim Allaha, onun mələklərinə və elçilərinə, Cəbrailə və Mikailə düşməndirsə, şübhəsiz ki, Allah da kafirlərə düşməndir. Allah Taala Cəbraili Ruhul Əmin Quran-ı Kərimdə adlandırmışdır. O sadiq ruh Cəbrail indirdi. Biz öz ruhumuzu Cəbraili onun yanına göndərdik. Həmçinin adları Quran və sünnədə varid olan mələklərdən İsrafil və Mikaildir. Əleyhissalam. Peyğəmbər sallallahu əleyhi və səlləm gecə durduğu zaman namazı bu dua ilə açardı. Peyğəmbər sallallahu əleyhi və səlləm gecə namazlarına durduğu zaman Allahu Əkbər təkbiratul ihramdan sonra bu duanı, bu zikri söyləyərdi. Allahumma Rabbə Cibrailə və Mikailə və İsrafilə Fətirəs səməvəti vəl ərd Əlimel qaybi və şəhədə Ey Cəbrailin, Mikailin və İsrafilin Rəbbi, göyləri və yeri yaradan, qeybdə və aşkarda olanı bilən Allahım. Bu hədisdə dəlildir ki, İsrafil və Mikail adlı mələklər vardır. Həmçinin əziz müsəlmanlar, adları məlum olan mələklərdən Məlik və Zəbbanilərdir. Cəhənnəmin atəşini qoruyan Məlik və cəhənnəmin mələkləri Zəbbanilərdir. Necə ki, Allah Taala Ələq surəsi 18-ci ayəsində buyurur ki, biz də Zəbbaniləri, cəhənnəmdəki əzab mələklərini çağıracağıq. Subhanallah. Subhanallah. Bu ayənin təfsirində qeyd olunur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Məkkədə ibadət edərkən Əbu Cəhil öz dostları ilə Peyğəmbər sallallahu aleyhi və səlləm ibadət edərkən görürlər. Və Əbu Cəhil deyir ki, öz dostlarına kim gedər Peyğəmbər sallallahu aleyhi və səlləmin üzünü torpağa sürtər. Və bu xəbis əməli onların içərisində ən xəbisi görməyi öz üzərinə götürür Əbu Cəhil. Və Əbu Cəhil deyir ki, gəldim Peyğəmbər sallallahu əleyhi və səlləmə yaxınlaşmağa, gördüm onunla mənim arasında bir alov var və mən ona yaxınlaşa bilmirəm. Nə qədərli yaxınlaşa bilmir. Və Allah subhanahu taala bu ayədə buyurur ki, biz də zəbbaniləri cəhənnəmdəki əzab mələklərini çağıracaq. Qoy onlar kim istəyirlərsə çağırsınlar. Zümer surəsi 77-ci ayəsində isə Allah Taala buyurur ki, onlar müraciət edib deyəcəklər, ey Məlik, qoy Rəbbin bizi öldürsün, bu əzabdan canımız qurtarsın cəhənnəmdəki cəhənnəm əhli. Cəhənnəmin gözətçisi olan Məlikə bu cünə deyəcəklər. Allah Taalaya buyur ki, qoy bizim canımızı alsın, öldürsün. Subhanallah, Allah qorusun. O isə siz həmişəlik orada qalacaqsınız. Siz həmişəlik deyil, orada qalacaqsınız. Həmçinin, əziz müsəlmanlar, adları bizlərə məlum olan mələklərdən Ridvandır. Bu barədə İbn Kəsir Rahimahullah
El-Bidaye ve Nihaye kitabında qeyd edib və deyir ki, Ridvan, yəni Rıda, razı olmaq sözündəndir, cənnətin gözətçisidir, cənnətin mələklərindəndir Ridvan və İbn Kəsir Rahimahullah orada bir çox hədislər qeyd edib. Lakin digər alimlərin görüşünə görə o hədislər zəif hədislərdir, ona görə də bu barədə səhih bir şey məlumat yoxdur. Yəni, cənnətin Ridvan adlı mələyi olub-olması doğrusunu Allah bilir. Lakin İbn Kəsir gətirir bunu. Növbəti adları məlum olan mələklərdən Harut və Marutdur. Necə ki, hər biriniz Əl-Bəqara surəsi 102-ci ayəsini oxumusuz və orada Bəbildə olan Harut və Marut adlı iki mələyə nazil olub, olanı insanlara öyrədərək kafir oldular mələklər. Biz ancaq bir sınağıq, sən gəl kafir olma deməmiş, onu heç kəsə öyrətmirdilər. Yəni, Allah-Allah Harut və Marut adlı iki mələk barəsində danışır. Həmçinin adları bizə məlum olan mələklərdən, əziz müsəlmanlar, Munkər, Munkir və Nəkirdir. Munkir və Nəkir mələkləridir, hansı ki qəbirdə insan qəbirə qoyulduğu zaman onu sorğu-sual edən mələklərdir. Və bu barədə də Quran və Sünnədə böyük qəbir əzabı barəsində əzəmətli bir hədis vaid olmuşdur Bəra ibn Azirdən, radiyalanhudan, hansı ki deyir ki, bir Peyğəmbər s.ə.v. ilə birlikdə dəfin mərasimində idi və Peyğəmbər s.ə.v. qəbir qazılmışdı, oturmuşdu və üç dəfə qəbir əzabına Allaha sığındı və sonra dedi ki, mömin bir qul dünyasını dəyişəndə ölüm mələyi onun canını necə alır və bu hadisə necə baş verir və Peyğəmbər s.ə.v. mömin barəsində danışır. Həmçinin ardınca Peyğəmbər s.ə.v. kafir barəsində danışır ki, hansı ki, bu dünyada birci dəfə olsa Rəbbinə ibadət etməmiş, Allaha inkar etmiş bir kimsə arasında və deyir ki, qəbrə qoyulduğu zaman onu hansı əzab gözləyir, qəbrinin sıxılması, hətta Peyğəmbər s.ə.v. buyurur qəbir qabırğalarının bir-birinin içində keçməsi və həm mömin üçün, həm kafir üçün qəbrində cənnətdən bir pəncərə açılması, kafir üçün isə cəhənnəmdən bir pəncərənin açılması haqda Peyğəmbər s.ə.v. bu gözəl hədisdə buyurur və zikr edir və Peyğəmbər s.ə.v. buyurur ki, hər ikisinə də qəbirdə sorğu-sual edən mələklər gələcək və o mələklər onu oturduraraq ona deyəcəklər, sənin Rəbbin kimdir? Mömin sözsüz ki, Allah-u Teala ibadət edən bir qul, mənim Rəbbim Allahdır deyəcəkdir. Ondan soruşacaqlar, sənin dinin nədir? O deyəcəkdir, İslam. Peyğəmbərin kimdir? Muhammed sallallahu aleyhi ve sellem. Kafir isə mızıldanacaq. Deyəcək ki, bilmirəm, xəbərim yoxdur. Dinin nədir? Xəbərim yoxdur. Bilmirəm, Peyğəmbərin kimdir? Xəbərim yoxdur. Bilmirəm və mızıldana qalacaq. Və ona şiddətli bir əzab veriləcəkdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, onun ağrısını, onun səsini insanlardan və cinlərdən başqa bütün məxluqlar eşidir. Allah subhanahu teala dua edirəm ki, Allah teala bizləri qəbr əzabından, qəbrin sıxıntısından və fitnəsindən qorusun. Amin ya Rabbi. Həmçin adları bizə məlum olan mələklərdən, Mələkül Mautdir, ölüm mələkdir və bir yax öncə birinci dəstə söylədiyimiz kimi bu barədə Quran və sünnədə barədə olan ölüm mələkdir, yəni Əzrail deyildir. Lakin Əzrail adı insanlar içərisində daha məşhurdur, insanlar içərisində daha çox yayılmışdır. Lakin Quran və sünnədə öz təsdiqini tapmıyor. Allah Taala Səcdə surəsində buyurur ki, de, sizə müvəkkil olan ölüm mələyi canınızı alacaq. Sonra da siz Rəbbinizin huzuruna qaytarılacaqsınız. Yəni bu Quran və sünnə ilə adları bizə məlum olan mələklər barəsində idi. Növbəti bölüm, əziz müsəlmanlar, mələklərin ölməsidir. İnsanlar və cinlər kimi mələklər də öləcəklər və ölürlər. Əz-Zümər surəsi 68-ci ayəsində Allah Taala buyurur ki, sur üfürüləcək və Allahın istədiyi kimsələrdən başqa göylərdə və yerdə kim varsa hamı öləcəkdir. Sonra bir daha ona üfürülən kimi onlar qalxıb baxacaqlar.
İbn Kəsir rahimehullah ayənin təfsirində qeyd edir ki, göylərdə və yerdə Allahın sağ qalmasını istədiyindən başqa hər bir kəs öləcəkdir. Peyğəmbər sallallahu əleyhi və səlləmdən varid olan hədisdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu. Allah sura ikinci dəfə üfürməyə əmrini verdikdə, İsrafil əleyhissalam sura üfürdükdə Allahın dilədiyi kimsələrdən başqa hər bir kəs öləcəkdir. Canları alındıqdan sonra ölüm mələyi güc və qüdrət sahibi olan Allahın huzuruna gələcək. Ya Rəbbi, göylərdə və yerdə sənin dilədiyindən başqa hər kəs ölmüşdür. Hər kəsin canını almışam. Allah Taala hər bir şeyi bildiyi halda ölüm mələyinə deyəcək. Həyatda kim qaldı? Kim sağdır? Mələk deyəcək, ya Rəbbi, ölməz və diri olan sən həyatdasan. Ərşi daşıyanlar, Cəbrail, Mikail və mən həyatdayam. Allah Taala buyuracaq. Cəbrail və Mikail də ölsünlər, deyə buyuracaqdır. Canlarını aldıqdan sonra ölüm mələyi güc və qüdrət sahibi Allahın huzuruna gələcəkdir və deyəcəkdir. Ya Rəbbi, Cəbrail və Mikail də öldülər. Mən və ərşi daşıyanlar Allah Taala buyuracaq ki, hər bir şey bildiyi halda həyatda kim qaldı? Allah Taala ölüm mələyi buyuracaq ki, ya Rəbbi, ölməz və diri olan sən həyatda qaldımsan, mən və ərşi daşıyan mələklər həyatdadır, yəni sağdılar. Onda Allah Taala buyuracaq ki, ərşimi daşıyanlar da ölsünlər, deyə buyuracaqdır. Ərşi daşıyanlar da öldükdən sonra uca Allah ərşə əmr verir, ərş suru İsrafildən alacaqdır. Bundan sonra ölüm mələyi, güc və qüdrət sahibi Allahın huzuruna gələrək deyəcəkdir, ya Rəbbi, ərşi daşıyan mələklər də öldülər. İsrafil də öldü. Allah subhanət Allah hər bir şey bildiyi halda həyatda kim qaldı deyə buyuracaqdır. Mələk, ya Rəbbi, ölməz və diri olan sən həyatda qaldın və bir də mən. Onda Allah Taala buyuracaq, sən də öl. Və ölüm mələyi öz canını alacaqdır. O da öləcəkdir. Və yeryüzündə Allah Subhanahu Wa Taala'dan başqa hər bir kəs nədir? Dünyasını, yəni öləcəkdir. Hər bir kəs öləcəkdir. Növbəti bölüm mələklərin möhtərəm və müti itaətkar olmalarıdır. Əbəsə surəsində Allah Taala buyurur ki, bu səhifələr elçilərin əllərində, möhtərəm və müti olanların əllərindədir. Buxari radiyallahu anh deyir ki, Allah onları Qurani kərimdə səfəra, səfir barışdıran adlandırmışdır. Çünki onlar Allahın əmr və vəhyi ilə xalqlar arasında sülh quran səfirlər kimi insanların arasına nazil olurlar. Ayşə radiyallahu anhədən rəvayət olunan hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm Quran oxuyan, onu əzbərdən bilən bir kimsəni, Quran oxuyan, onu əzbərdən bilən bir kimsəni Peyğəmbər sallallahu aleyhi və səlləm möhtərəm və müti mələklərlə eyni dərəcədə olduğunu buyurmuşdur. Eyni dərəcədə olduğunu Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur. Növbəti fəsil mələklərin həyalı olmalarıdır. Mələklərin həyalı olmalarıdır. Mələklər həya və utanmaq kimi sifətlərə sahibdir. Ayşə radiyallahu anha rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ayaqları baldıra və ya diz qapaqlarına qədər açıq bir vəziyyətdə uzanmışdı. Bəzi rəvayətlərdə gəlib ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ayaqlarını diz qapaqlarına kimi açıq olaraq suyun içəri, hovuzun içərisinə salmışdı. Əbu Bəkr, Ömər radiyallahu anh onun yanına içəri daxil olduqda o ayaqlarının üstünü
örtmədi. Və hər iki sahabi daxil oldu, onun yanında oturdu. Lakin Osman radiyallahu anhu, Peyğəmbər s.ə.v-in gözəl sahabəsi, Zinnureyn, iki nur sahibi olan, ləqəbi ilə məşhur olan Osman ibn Əffan radiyallahu anhu, Peyğəmbər s.ə.v-in iki gözəl qızını alan Osman radiyallahu anhu, şəhid olaraq öldürülən Osman radiyallahu anhu, möminlərin əmiri Osman radiyallahu anhu daxil olduqda Peyğəmbər sallallahu əleyhi və səlləm onu görən kimi dizlərinin üstünü örtdü. Və ondan nə üçün belə etdiyi soruşulduqda Rasulullah sallallahu əleyhi və səlləm buyurdu. Mələklərin həya etdiyi bir kəsdən mən necə həya etməyim? Subhanallah. Mələklərin həya etdiyi bir kimsədən mən necə həya etməyim? Bu hədis dəlildir ki, mələklərin həyalı olmalarına, həya sifətinə sahib olmalarına, subhanallah. Ona görə də mömin, müsəlman bir kimsə də həyalı olmalıdır. Həya, Peyğəmbər s.ə.v. buyurdu ki, imandandır. Həya imandandır. Ona görə Rasulullah s.ə.v. başqa bir hədisində buyurur ki, insanların peyğəmbərlərdən öyrəndikləri ilk şey həyadır. Həya. Əgər həyan yoxdursa, onu da istədiyini edər insan. İnsan həyasız olar. İstədiyini edər. Bu qədər mələklərin vəsfi və onların xüsusiyyətləri barəsində inşallah Allah subhanahu taala nəsib etsin. Növbəti dərslərimizdə mələklər barəsində davam edəcək. Hər dəfə inşallah maraqlıdır mələklər barəsində öyrənmək və bilmək. Və bilin ki, bu imanın dayaqlarındandır və hər bir müsəlman da mələklər barəsində bu məlumatları özündə toplamalıdır və onlara iman etməlidir. Allah subhanahu taala dua edirəm ki, Allah taala bizlərə haqqı haqq olaraq göstərsin və o haqqa tərəf yürüməkdə bizlərə yardımcı olsun. Batili batil olaraq göstərsin və ondan qaçmaqda bizlərə yardımcı olsun. Dua edirəm ki, Allah taala bizləri fitnədən və onun əhlindən qorusun və bizləri bu dünyadan yalnız müsəlman olduğumuz halda köçürsün. Subhanaka Allahumma. Ve bihamdik eşhedü en la ilahe illa ente estağfiruke ve etûbü ileyk.